Her dəfə kədərdən, qəmdən yazıram. Sevincdən nə yazım, şəndən nə yazım. Başıma nə gəlib, ondan yazıram. Xoşbəxtlik uzaqdı məndən, nə yazım. Heç vaxt aldanmadım dövlətə, vara. Etdiyim yaxşılıq gəlmədi kara. Düşəndə çətinə, düşəndə dara. Dostlarım gəzirsə gennən, nə yazım. Yaramın qaysağın qaşıyan adam, məndən uzaqlarda yaşayan adam, vəfasız adını daşıyan adam, sən mənə de görüm, səndən nə yazım. Sən mənə de görüm, səndən nə yazım.